Şalvar bu oğlan şalvardı. Cidden şalvardı. Hacıqabul rayonunun Nəvayə qəsəbəsində baş verən dəhşətli yanğının ünvanındayıq. Hadisə gördüyünüz bu taxtadan olan evdə qeydə alınıb. Bu dəhşətli yanğın özü ilə bərabər 5 nəfəri həyatdan məhrum eləyib. Hadisə zamanı 40 yaşlı Aybəniz Abuşova, onun 11 yaşlı oğlu Elgün Sadıqov, 13 yaşlı qızı Zəhra Sadıqova, 73 yaşlı anası Sara Abuşova və binada aşağı mərtəbədə tək yaşayan 80 yaşlı mütəllim Mahmudov dünyasını dəyişib. Ay Allah, ay Allah, ay Allah, ay Allah, ay Allah, ay Allah. Hadisə ayın neçəsi baş verdi, necə oldu? Ayın 12-si. Oktyabrın 12-si. Bəli. Saat neçə idi? Saat gecə birə qalmış, birə babeləncənə. Evdə idin? Hə, mən üçü ailəncə, enincən, hə, görmə, üçü iki yaşdı, dörd dəyə, beş dəyə arasında fərq var idi. Durdum, səs eşitdim. Aşağıda bizim qonşu var, qapı qonşudur. Onlar dörd nəfər düşüblər aşağı, düşdüm. Yəni onlar hadisəni biliblər, düşüblər aşağı? Düşüblər aşağı. Sizə xəbər verməyiblər? Yox, xeyr. Düşdüm, şey, qapını açdım. Düz, işitdim ki, aşağıda bedrə səsini işləndi, o evdən aşağını işitdim. Alov, iyi, heç bir şey yox idi. Qapını açdım, sütü doldu içəri. Hə. Külək belə vırırdı, üzü belə sıxmaq. Küləkli idi həmin. Külək vırırdı, parizdən yuxarı dəhşət külək var idi. Mən qapını açanda, bedrə qonşunun səsini aşağıda işləyəndən sonra, külək belə vırırdı, qapını açdım, biraz doldu sütün, o tez bağım ki, sütü dolmasın içəri, qapı saxlıydı. Tez nəzərimdə burada krosun düzəldirdi, orada pləkən qalmışdı orada, pəncərədə, 7-8 metr uzunluğunda. Pəncərəni tez açdım, düşdüm aşağı, oradan sürünə. Pəncərədən düşdüm? Bəli, aşağıda qarışıq qadaq pəncərlə. Düşdüm aşağı, o pləkən nə qədəm, burada da ağaclar var idi, ağac, iki ağaclar var idi. İmkan olmadı, çəkənmədim. İlk öpələn ağır pləkən idi, çəkənmə taxtadan. Sonra mümkün olmadı. Sonra oradan çığırdım siz şeyləyin, oradan pəncərənin başına çıxardım, şey, baxın oradan, mən tez fırandım, burada görüm kim var qabaqda. Bu arxada, bu qabaq, şeydi. Axır nəsə qabaqda. Belə fırandım, görüm ki, bizim qonşu, üçü orada dayanıb, orada düşənlər. Bir də mal çıxarır oradan. Yaxın durmadılar. Təzədən qayıtdım. Hə, kömək eləməyib qonşular? Yox. Siz bu hadisə vaxtı dünyasını dəyişən ailə ilə qapı qonşu olmuşsunuz, yoxsa? Yan, o yan onun qapısı olub, bu yan bizim qapı olubdur. Yəni 3-4 addımdır da, belə deyək. Hadisə zamanı ki, elə bir o çığırmada, hayda, küydə, ancaq nə eləməlisən, məcbursan ki, ailəni çıxartmağa da. Yəni bir onlara bir xəbər vermək, xəbər bir vermək, saniyə də olsa, nə bilim, bir qapını döymək, ancaq çığırmaq, çağırmaq, elçin. Heç nə görmək olmurdu, tövbələr, tövbəsi, heç nə. Duman, tüstü, acı. Ta boğulurdun da, imkan yox idi. Ancaq məcbursan ki, ailəni çıxarıb qurtarmalısan da. İndi bəziləri məsələn belə işlədir ki, sən niyə başqasını əl atmadın, özün üçün çıxartdın. Kim özün üçün qoyub başqasına qaça bilər? Amma özü üçün çıxartdın. Yəni çıxa-çıxa bir səsləmək üçün deyirəm, yəni bir elçini səsləmədiniz. Yox, səs saldıq, çığırışdıq. Ancaq ki, məcburiyyət bizim, ta yuxarı qalxmaq qeyri-mümkün oldu. Hə, yəni düşən kimi pləkən çöktü də? Çöktü, çökməklə yuxarı alışdı, getdi. Elçin ona görə arxadan pəncərədən düşüb aşağı özü. Qabaqdan imkan yox idi, heç qeyri mümkün ha, bax sana deyim ki. Deməli, giriş alışıb. Giriş alışıbdı. Əsas da giriş də buraydı. Bunu alışmamaq üçün olmasaydı, sən dəyəndi. Məsələn, çıxardın da, nə istəsən eləyə bilərdi. Çünki artıq qabaq yox idi. Qabaq. Oradan alıb ki, ax, belə ki, buruldu beləsinə, küləklə. Burada da bir külək vardı ki, tay, inandım ki, adamı oynadırdı. Elə bir dənə balayda gəldi, getdi. Az burdan adam çıxar, az nöşüm də çağırmadın, onlar da çıxsınlar, söylü. Ay Allah! Ay Allah! Al, mən yerim işıq yanır, sönür, deyirəm, bu işıq necə qanun edir? Ay, sən qədə, çıx gələ gör, bu nədir? Ay, gələ. Ay Allah! Qayıtdım dala, beləcəm, girdim o cinə ora.
Mən yenə sistemi cədd edirəm oradan, o həmən ruşudurken yuxarı çıxam. Oradan yuxarı çıxanda aşağı yanıldı, 3-2 saniyəsi patladı pəncərə, alov çıxdı. Sizin pəncərə? Havalandırma yoxdur, yox, aşağı pəncərə. Aşağı mərtəbə, bizim evin altdakı. Hə. Hə, o, alov çıxdı, bəyəndə şifir, çıxıb keçib şifirə yanıb, qırışa. Hə. Oradan isti dəyəndə patlayırıq. Oradan tökülür, zayına yuxarı baxmalıdır, nə belə, nə belə, isti tökülür. Çıxırdım, baxın oradan, baxın oradan. Heç olmasa şualardan at tutdum mən oradan, çıxmadı. O... Hə, qışqırdın, yoldaşınıza qışqırırdınız da, hə? Yaxın, aramız pəncərədən. Baxmadılar. Heç ilə, sonra qayıtdım, böyle gördüm. Günüm həmən gələn adamlar buradadır, evin qabağında. Arxaya keçən də yoxdur, kömək eləyən də yoxdur. Sizin qabağa baxan pəncərəviz yox idi, hə? Yox, yox, kaldı, aşağı yuxarı, padez. Hə. Yəni ön tərəfə baxmırdı da sizin pəncərələr, arxa tərəfə baxırdı. Aynı, eviniz o tərəfə düşür. Hə. İki dənə pəncərədir zuvayla. O ağaçlığa. Hə, bəli, hə. Bu sən burdan keçibsən kömək eləmək istəmirsən də. Bura düşmüşdün də özün belə arxa. Bura düşdüm, bəli, hə. Küləkdə o ayla bəri vururdu. Tüstü. Bu nə borusudur belə? Bu su. Hə, sudur. Hə, sudur, hə, su. Hə, bu düşdən idi. Hə, bu ağaclar mane olub da sənin əldə. Hə, fləkən orada idi. Fləkən orada. Orada dikir. Gətdim, ilişdi bunda qaldı. Hə, bu damda, bu da dam var. Damda bu tindi idi. Pəncərə də orada. Dam nədir, nə dam? Dam, o yaşlı kişinin damı idi. Hə, burada dam olubdur, üstü olub da buranın. Bu, hə, turbalar bura kimi olub. Hə, bura kimi, bura dar olub deməli. Hə, hə, dar olub, dar olub, hə. Mən elə bildim, hə, bura kimi deməli turbalar bağlı olub da, yanıb da buralar. Hə, hə, darı skal idi. Evdə burada, evdə bunun üstündə idi. Yox, beton yedir. Ev, şey, bloklar var, blokların üstündə olub. Yox, blokların üstündə ev bilirəm. Evin arxası buradır. Hədə budur da blok. Hədə bura qədər burada olubdur. Yox, evin qabağından beton yedirdi. Hə, budur. Bloklar dayanan yerdir. Evlər onun üstündə qalxa-qalxa. Konteyner kimi də. Hə, bildim. Yığma eləsinə. Bizim pəncərənin şu buraydı, bax, bu düşü. Burada, hə? Hə, bu düşü idi. Buradan, hə. Buradan pəncərədən düşdüm aşağı. Heç nə, fləkən yatdım, ilişdi bu ağaca, yaxınlaşmışdım. Taxta olub sürətlə qalxıb da... Hə, küləy də belə, belə vurdu. Küləy oradan bura vurdu. Atlanıb bu pəncərə patladı, alıb vurdu üstümə, mən bu küşünə sımalim axı. Hə, sizin pəncərə bu istiqamətdə olub. Hə, bunun üstündə, hə. Alıb vurdu üstümə, bir anda şifrin şey, qurulu tökülü üstümə, patlayır oradan. Neçə nəfər yaşayırdınız? Elə yoldaşımla yaşayırdım. Yoldaşınız və siz? Yəni, hadisə günü bəs kim olub evdə? Hadisə günü elə burada oğlum, nəvəm, gəlinim. Bir də siz olmuşsunuz. Bəs yoldaşınız? Yoldaşım xəstəxanadadır, Bakıda. Hə, hadisə günü başqa xəstəliklə bağlı? Hə, 3 aydır o elə onkologiya xəstəxanasındadır. Hə, burada olmayıb. Burada yox. Yoldaşınız demək. Yoldaş burada olmayıbdır. Hadisə günü xatırlayaq. Necə xəbər tutdunuz? Necə oldu? Nə yadınıza salın bir, necə baş verdi? Hadisə vaxtı deyim də mən özüm oyaq olmuşam. Televizora baxırdım. Saat neçə olardı? Saat kaçdı bir. Bir tamam belə, bir iki üç dəqiqə qalmış. Bir anda gördüm ki, içərini tüstü bürüdü. Hiss edəyim, qalxdım ayağa, tez televizoru çəkib, ondan sonra işığı vurdum ki, görün bu nə hadisədir, bu nədir? Belə. İşığı yandırdı, sönlüyü. Ha, işığı yandırdım. Baxdım, gördüm ki, içərini iyi basıb da boğulurdu da. Elə anda çığırdım. Çığırdım, qaçdım, uşaqlar gördüm, yatışıblar da üçü də. Başqa otaqdaydı. Çığırandan sonra bunları dedim, çıxın ev yandı. Elə uşaqları töyüdüm pilləkəndən aşağı, o momentdə. Üzədə boğula-boğula. Gördüm, imkan yoxdur da, dedim, bunları töyüdüm. Elə bax, bu düzdə, bax, bu düz dayandığımız yerdə uşaq elə əynində şarvalı burada geydi. Gəlin də bağışlar üzrə istəyəm, elə nasıl oyna? O uşaq da yanında. Amma qapanma həmən o pilləkənin altındaydı. Qısa kapanma olub deyirsiniz? Qısa kapanma, ha. O güclü də küləkdir, inanırsan, qeyri-mümkündür da. Güclü küləkdir. Kapanma, elə biz oranı, bir bax gördüm ki, yalaq oranı götürür. Siz düşdünüz əsas pilləkənin altında? Pilləkənin altında. Orada yığılma kapanmalar vardı. İşıqların, bu şiddətlərdən, avtomatlardan gedən, yox, soçuklardan. Nagillər hamısı oradaydı, ha? Soçuklardan gedən tokların hamısı onun altından qalxırdı yuxarı. Onlar da hamısı o köhnədən bağlanma qapanmalarıdır da. Hamısının üstü açıq bağlanma yox idi. Adam, mən düzgün deyirəm. Mən burada heç bax yalan söhbət işlədənmərəm. Mən faktı gördüyümü deyirəm. Mən bütün zəhətlərində də, hamısında da növcə ki, danışa məlidə vermiş. Ondan sonra mən götürdüm onları, çıxartdım, çığıra-çığıra.
çıxdı ayaq yalında bu düzə. Çölə. Çölə çıxmağının pilləkanın oturmağı bir oldu. Hə, siz düşəndən sonra pilləkan düşüb. Oturdu, yalıb buranı bürüdü. İçərini. Küləklə ki bürüdü, qapıda açıqdı axı. Xodun qapısı. Əsas girişin qapısı. Giriş açıqdı. Bağlı ola bilsə dərsən belə də bağlı yox. Onda elə bir onda bildi ki bu düzdə artıq bizim evlər alışdı. Bir sekund daha, bəlkə də saniyə də çəkməzdi. Vurdu yuxarı vuranda kırışə gəldi. Yəni siz düşəndə dediniz tüstü vardı. Siz düşəndə alov aşağını bürümüşdü. Aşağını bürümüşdü pilləkan tərəfindən yana. Yani. Yani heç bir evdən başlamayıb da deyirsiz yanğın. Çöldə idi yani. Çöldən, çöldən dəhlizdən. Birinci mərtəbənin dəhlizində. Plaşatka. Plaşatka. Hə, foyedə belə deyək. Oradan. Oradan. Birinci mərtəbə. Birinci mərtəbədə. O 2-də ola bilsəydi, 2-də olsaydı aşağı heç bir şey də ola bilməzdi. Hə, yuxarıda yanardı birinci deyirsiz. Yuxarıda yanardı. Yəni o tək yaşayan mütəllim kişinin evindən də başlaya bilməzdi deyirsiz. Bu yandan başlamış. Oradan başlasaydı, ondan başlasaydı o yanğın. Əvvəl o kəlləni vurardı. Hə, başa düşdüm. O başı vurardı. Mənim evimdə bu başlaydı. Bax, bu pilləkanın çıxacağı idi. Hadisə nədən olub səncə? Hardan başlayıb? Aşağıdan danışılır? Başlayıb. Aşağıdan başlayıb. Hə. Kimin evindən başlayıb səncə? Hələ cinini bilmirəm. Ən çox parezə şotiklər qoymuşdu. Divara, taxta, binalara. Şotiklərdə örümçə toru kimi qarışıq. Toqların üstü də çoxsa açıq idi. Yalanın zavidə çoxsa açıq idi. Aydı o şotikini içinə kimi kart vurursan, o avtomat qoyurlar bir önlə. Onun kabinin üstünə kimi açıq idi. Əl çatan yer idi o. İndi ehtimal isən qısa qapanma olub da? Ondan da şübhələndim. Bu balondan, üç dənə şeydən şübhələndim. Kimsə də yandıra bilər. Balon da ola bilər. Qısa qapanma da ola bilər. Qısa qapanma da ola bilər. Burada deməli qaz xətti yoxdur, hə? Yox, yox, xeyr. Balon, yəni qaz balon. Bəli. Onu fevqola tullamışdı o ayına. Yəni, sən deyirsən də, mən səslədim. Cavab verən olmadı ki, pəncərədən açsın uşaqları, tutum aşaqda. Yəni, onlar artıq tüstüdən boğulublarmış. Yoxsa, yəni, sonradan o... bəzi adamlar, bəzi media qurumları yazır ki, qışqırışma var imiş içəridə, köməkləyən olmayıb. Yəni, yox, səs küyü var yox, idi. Yox, yox, eşitməmişim, yalan deyirəm. Boğulublar da içəridə tüstüdən yəni. Hə, tüstü. Özümə tez təsir edərlər, nağdır tüstüsündən. Yəni, sən tullansan da belə sənə təsir eləmişdi. Hə, eləmişdi, hə. Qapını açanda külək vurur adam özünə. Həmən anda səs-küy var idi içəridə. Mən eşitməmişəm. Bax, canı almışam, mən bax, vay, mən eşitməmişəm, yalan deyərəm. Atası da dedi ki, səs-küy yox idi, amma bəzi yerlər yazıq, çığırtılar var idi, qışqırıq. Onu deyənlər bilirsən kimlərdir. Onu deyənlər burada yaşamayanlardır. Burada olmayanlardır. Siz deyirsiniz, yəni içəridə tüsüdən boğulublar da artıq? Boğulma, ancaq boğulma haqq hesabı olubdur. İnternet ki, bir şey ki, biz özümüz boğulurduk. Siz onlardan ön qabaq çıxmışsınız, biz onlardan hətta boğulurduz. Boğulurduq da, tam onlar sizdən biraz geç xəbər tutublar, çünki o düşəndə artıq siz çöldə olmuşsunuz. Artıq qapı, özə onun qapısı da açıla bilməzdi. Niyə? Çöl qapı açılsaydı, onları alıb təmiz götürüb gedərdi. Artıq qapını bağlamışlar ki, içəri yalıb girməsin. Hı. Bir şey ki, külək, o, hardan ki, balazadad olurdu, oradan külək oynayır da. Külək dərdi, o sana deyim ki, bir dənə balaydı, gəldi getdi. Bəladı, gəldi getdi. Amma olsun Allah. Apardı, 5 nəfər vurdu, yandı. Onu hamı bu külək deməli vurub, qapıdan, qapılardan içəri girib, arxadan çıxılmışdı. Ona görə alovu da özündən vurub, özüm, insanlar çölə çıxalıb. Pəncərələr nə təri getdi? Deyirdin elə bil ki, şüşələr ki, şaq, şuradan. Bir şifer, qırşanın da üstünün şifirinin. Alovdan. Alovundan. Partlayırdı. Partlayırdı. Elə bil ki, bir anada qırışa yerə oturmağı, deyirdin elə bil ki, sekund da sekund. Heç nə eləmədim, heç nə. Qaldı, iki dənə körpə şok qaldı orada, paltarları qalıb orada, heç nə, heç nə eləmədim. Heç nə eləmədim, heç nə. Birini də götürəm, mən üçün bağlanam qalıb, tək qalıb, heç nə. Neçən sinifdə oxuyurdular? Biri deyəsən 6 idi, biri 7-də. Necə təhsil alırdılar, necə uşaq, necə xatırlayırsınız? Qız yaxşı idi, qız yaxşı idi, əlaçı idi. Hazırlığa da qoyum, əhlətçidi, yaxşı oxuydu, çox həvəsli idi, çox gözəl oxuydu, xoşum ya, gedirdi, gəlirdi, deyəkdən mən acülüm, az qalıb, bu əni idi, bəcə acülüm. Oktyabrın 27-si 13 yaşı olacaqdı. Bəli. Noyabrın 24-də gedən acül olacaq. Noyabrda da oğlumuzun acül. 24-də. 24-də.
Kaynananız da burada yanıp dünyasını değişmiş. Konağa gelmişti. 15 günüydü. Dedi uşaqları paltaram, 15 keçir. Alıb paltaram gedərəm də pensiya alım gedərəm. O da hiç bilincinə, o çoxsa anasına görə özünü atmadı. Cəld idi. Elə şeydən qalmazdı. İndi fikirləşimdi mən dedim, mən təsdiqlidir də orada da. Dedim vallahi anasına, o da hamısı tək düzdür. Cəllabadda yanaşı. Hə. Sonra dedim ki, nə ola bilsin, yəni indi fikirləşib öz özündə deyim, mən yəni özüm çıxsam, anam qalsa o da yəni baş ağrıyacaq. Deyəcək çıxmışsız anam qalıb. Onlar indi öz özündə fikirləşib, o çıxmayıb. Uşaqları ata bilərdi də. Eləyə bilərdi, eləmədi. Amma deyirsən səslədin pəncərədən çıxan olmadı. Bəlkə də elə o da boğulubmuş. Qapılanda 3-ə düşdü, dəhşət düşdü vay idi. Tam yandı, bitdi, sonra çıxartdınız. Yəni meyitləri də belə deyim də. Yuxarı təmiz çökmüşdü, aşağı yanında çökürək yuxarı. Çökdü aşağı. Gəldilər söndə. O da görürsən göz qabandı hamısı. Söndürəndən sonra o da sıxılıb qalın pambıqlar var. Deyə belə bula çox yanmır axı. Hə, hə. Hə. İndi onlar da çoxsun saxlayıb da çox yanmamışdılar. Sən deyən. Adamlar pambıq düşüb üstünə. Üstlərinə düşüb. Divarlara qoyurlar da o. Divarda olur, yerdə olur, patolukda olur. Stiklabat deyirlər də ona. Ən çox da o sarılar var, o endədir. Ən çox bezin kimi olur, dəhşət olur. Bunlar saxlayır. Çox olmur, kül olmur da. Bəs tapılanda meyitlərdə, yəni ki, meyitlər, bir yerdə idilər, hamısı dördü də. Bir nənəsi, iki uşaq ulanın yanında idi. Yoldaşın, deyəsən, bədi idi, qapı tərəfdə idi, deyəsən. Tüstü tutub da onu yəqin orada. Tüstü tutub, hə, uşaqlar yığır nənəsi yanına. Uşaqlar yığır nənəsi yanına. Bəs səni qınayan oldumu ki, niyə xilas eləyə bilmədin? Nə dedilər, nədir fikrin? Dedi, at edin uşaqların, əli qolu sənə, o gələn şey idi. Dedim, valla mənim də əlim qorum tuturdu, əlim qorum qırılıydı, ya düşmüydü, mən də qalıydım orada. Nəsə, bir yuxudan təzəllüm, dondum qaldım. Yenə bir adamla adam olsa idi, təsəllü versiydi, hərəkət edərmi, həvəslənərmi, mən də baxarım, mən qışqıranım sən, deyəm, hələ etsin, çıx, çıx. Heç nə qaldım tək, elə bir gözümə bir an qaranlıq gəldi, heç kim yoxdur, baxıram, heç kim yoxdur. Bəs çıxdınız çölə? Çöldə siz oğlunuzdur, sizsiz, qonşulardan da bir-iki nəfər olubdur. Elçinə ondan sonra niyə dəstək olan olmadı? Məsələn, o nərdivan arxaya deyir, keçirə bilmədim, gücüm çatmadı. Qeyri-mümkün idi. Bir mənə kömək eləyən olmadı. Qeyri-mümkün idi. Yox, çöldə. Çöldə. Elçin çöldə idi də, uzatmışdı çölə. Çöldə olubsa da arxaya qeyri-mümkün. Ücə arxanı götdü. Külək belə gedirdi. Beləsinə yana olsaydı, sən deyən idi. Bu arxanı götürdü ki, bir momentdə bu ağaçlar təmiz, 10 minlik yandı, stolba yandı, qırıldı, düşdü, tabura bir şey ki, pazarına girənmədi, icazə vermədilər girməyə. Hə, elektrik xətləri qırıldı, düşdü yerə. Hə, bu tədə-tədə, o xət düşmüşdü, 10 minlik. O xət düşmüşdü. Hə, o əsas xət, naqil qırılmışdı. Naqil, hə, yandı stolba. Qırıldı, düşdü yerə, ta bura girmək qeyri-mümkündür. Daha heç kimi qoymurlar yaxın. Da 10 minlik olan bir şey, simbolda ki, pazarın istəyirdi, suvara vura bilmədi. Qoymadılar pazarına, suyu vurmağa. İçərdə yandılar, İçərdə kraskanın neyisi, bu evlər təmiz kraska idi. Bunların ara birləşmələr, hamısı bu laqlanmalar yox idi, ondan idi. Hesabını götür ki, istəyir, nəfəs alasan, ala bilmirdin. Bir elə uşaq, mənim o nəvəm ki, çığırdı ki, öldüm, baba öldüm, bunu mən itələdim aşağı, üzü qoydum. Bu gəldi aşağı, o uşaq, amma oğlum burada yıxıldı, pilləkanda yıxıldı yerə. Yıxılanda onun da buralarından da elə bir yanğın əlində adələrdi. Əlində də öz əyninin şarvalıdı. Bu düzdə bu şarvalın geydi. Burada 6 mənzilli dediniz, hə? Neçə mənzil olub burada? 5.
5 ailə. 6 olub, birində qalan olmayıb da. Hə, 5 ailə yaşayıb da. 5 ailə, yəni 5 evdə yaşayan var idi, 5 mənzildə. Idi, qalan ayrı. 2 ev. Bəli, hə. Hə, o vaxt almışdım da. Hə, hə, bildim. Hə. Sizdən başqa deməli bir adam da yox idi burada, o şəhərdə idi. Şəhərdə idi. Bir qonşu olub cəmi, bir də o aşağıda, aşağıda o rəhmətə gedən mütəllim kişinin. Bəli. O da rəhmətə gedib yanıb. Bəli, hə. Sizin evdə burada olubdu? Bəli. Neçinci mərtəbədə? Birinci mərtəbədə 2 otaqlı, 2 otaq bir kuxna, hamam belə. Hadisə vaxtı bəs hardaydınız? Burada olmamısınız deyəsən. Hadisə vaxtı mənim yoldaşım Şuşaya işləməyə gedib, yəni hal-hazırda Kəlbəcərdə iş yol çəkir. Yəni mən sentyabrın bir aydır da, dünən bir ayım tamam oldu buradan bura gəldiyimi. Yəni bir həftəlik bacım gilə getdim, qonaq gəldim. Yəni burada biraz qış üçün balonzaq bağladım ki. Sonra yoldaşım dedi, get biraz bacım gildə qal, mən gəlincə yəni. Yəni bir həftəlik qonaq getmişdim. Bacınız haradadır? Harada yaşayır? Binəqədə qalırlar. Hə, Bakıdaydı sadəcə vaxtı. Bəli, Bakıdaydım. Gecə saat 4-də qalmış, mənə zəng gəldi, qonşudan tərəfdə qalırlar. Ki, bəs belə-belə işitdim sən bu hadisəni, dedim ki, nə olub? Yəni, özüm də qorxdum ki, görəsən, 4 adama nə zəngi gələ bilər ki? Yəni, nəsə hadisə olub ki, iraq olsun da. Bəs dedi, belə-belə, ev yanıb, içində bacım, bacım baralarda, biz bacı kimi idi yəni. Bura bütün yanıb, dedi. Beləncə, yəni, ev yandı, elçin gildi, olsun elçin. 5 nəfər, 5 ailə yanıb da, 5 ailə yaşıyorduq, yandı. İki körpə balası, o qədər gözəl insanı idi o. Mənə bacı kimi olub da o burada, yəni ki, o damı görürsünüz, orada o gələnə su, acana çörək otururdu orada, iyicəm. Aybəniz xanım, rəhmət. Bəli, Aybəniz xanım, çox gözəl insandı. Yazıq zülümdən, zülmətdən 5 başınəyə ona görə qalırdı burada. 5 başınəyə orada yandı, getdi, nə bilim, əti ilə, dırnağı ilə o iki bala böyüdü, o da gəl, axırı belə oldu. Bəs bugünkü gün neynirsən, harada qalırsan, evin, evin yanıb? Qonşuda hələlik qaldım, arada gəlib oturam orada, deyirəm, qonşuda. Gələrlər elə elə, çıxarlar arada, çağırırlar məni. Mənə də çox qoymurlar burada qalmağa. Deyirəm, yo. Deyirəm, çıxarlar böyürəm. Həmşə aşağıda hər şeyimizi görürdük, ondan sonra çıxırdıq, yeməyimiz adımızı burada yerim. Bu yarım çıx tikili, belə balaca tikili. Bəli, bəli, mətbəx kimi, əl damı kimi tikili. Şeydir, yeməyiz adı evdə pişirməkdir, yeməyi aşağıda pişirək, peçimiz adında qurudum burada. Təzə düzətmişdim, yerini yenişdirəm, dedim. Dedim, elə aşağıda oturaq. Qatıq süt burada hazır idi, satırdı sən. Bəli, xadə yengizət qoymuşdum ora. Dedim, evdə bir dənə cəmcim, üç göz bir dənə pletka yandırıq, soğuq olandan olana. Uşaqlar məktəbə gəlirdi, feci yandım, soyuq halla olanda. Gəlirdi, qızışırdılar, qaçırdılar evə, paltarını əyib gəlib otururdular yanında. Gündüz oturduq, mal heyvan aşağıda da, çox çıxıb düşmək olmadı. Yəni, axşamda rahat çıxırdıq. Yatanda qalxıb yatırdınız da orada? Evdə içini aparmadım mənə. Bir dənə xadiyyə, bir dənə üç göz pletka. Qalan eşimi burada eləyirdim. Burada eləyirdim. Bunu görəsiniz də. Heyif onlardan, heyif, çox heyif. Çox yaxşı. O elcün çox elə bir ki, onun necə ki 12-13 yaşı vardı, elə bizi deyin ki, o böyük bir uşaq kimi. Uşaqlar oynayırdı, o anasını tək qoymurdu ki, ana mənim zülüm çəkir. İki deyin saxlayırdı, qaçırdı araba əlində, nə bilim, ot gətirirdi, su gətirirdi, kömək edirdi o uşaq ona. Çətin deyə danışmaq, uşaq sözün bitdiyi yerdə heç nə deyə bilmirsən ki, nə desən də onlar geri qaydasın, deyil. Amma heç olmasa çox xahiş edirəm, qalıb çöldə, qalmışam çöldə, heç olmasa bizdən maraqlansınlar ki, qalanlar. Harada qalır, nə yer içir, necə yatır, harada yatır, haçanaca mən o qonşuda, bu qonşuda qalmalıyam. Məktəbdə uşaqlar gələndə, qışda burada peçi qurudum, şeydə, qızın adılar, otururdu o istidə, peçi odunuzlar yığılmışdım, qızıma, rahat, əldəmi rahat düzətdim ki, oturmağa. Bir də evə nəyə çıxı, ev soğuq olur da. Evdə istilik sistemi qoşmağına apasındı. Hə, bildim, taxta evdə alınır. Qoşuduq, soğuq olunur, üç göz yatanda. İki göz, üç göz, bir nəsələ, iki göz. Yatanda bir gözün qoşurdum, sür, normalda. Axırıncı necə qoyub elə elə qalıb da yoldaşın? Hamısı onu əl işləyədi, hamısı onu əl işləyədi. Uşaqlar da paltanı orada tapmadım. Səhra. Oradan tapdım, gəldim, uşaqlamışam. Uşaqlarım ya. Bu qız uşaqlarıdır. Yeah.
kızınca neydi? Şalvar baltarı. Bu oğlan şalvardı. Cide şalvardı. Oturamadan sizi çözdüm diyor, çelersiz buralı, gelmediniz. Tek kurduz Mehmet'e. Tek kurduz çektiniz. Aracı etti. Hacı Qabulda baş veren dəhşətli yanğında dünyasını dəyişən 5 nəfərdən 4-ü ana, 2 övladı və nənə Cəllabadın Qarazəncir kəndində torbağa tapşırılıb. Hadisə ilə bağlı Cinayət Məcəlləsinin 314.3-cü, yəni ehtiyatsızlıqdan 2 və ya daha çox şəxsin ölümünə səbəb olan səhlənkarlıq maddəsi ilə cinayət işi başlanılıb. Siz isə çalışın, özünüz özünüzü qoruya biləsiniz.